Bir hayalim var. Kafkas'ın əzəmətli dağlarında, qədim küçələrdə, dar dalanlarda, Xəzərin sonsuz sahillərində, nadir ağaclar arasından keçən səssiz çığırlarda, göz gördükcə uzanan Şirvan düzündə, əsrlərin xatirəsini özündə yaşadan abidələrimizdə mənim də izim olsun. Təbiyyətdən güc alaraq vətənimin hər qarışını dolanım. Hər açılan səhərlə xəyalıma daha yaxınam. Ən böyük xəyalımızı birlikdə gerçəkləşdiririk. Azərbaycanımızı doyunca gəzəcəyimiz o günlər yaxındadır. Çox yaxında.